Salam, dəyərli SNTV izləyiciləri, hər birinizi salamlayıram. Sillsəmə siyasi bloqer Orxan Ağayevdir. Əgər kanalımıza abunə değilsinizsə, buyurub kanalımıza abunə olun, bildirişləri açmağı unutmayın. Bəli, bu günlər aldığım şok məlumatı istəyirəm siz də biləsiniz, sizə də çatdırım. Azərbaycan xalqına biz bloqerlərin heç bir sirri yoxdur. 23 mart 2019-cu il Məddət Quliyevin oğlu Murad atasından gizlin Azərbaycana qayıdır. Və Leyla Əliyeva ilə görüşür. Leyla Əliyeva ilə montda bara gedirlər. Barın içində 6 nəfər insan olur və Leyla Əliyeva dərhal bu insanların bu barı tərk etməsini tələb edir. Bəli. Bu barda Məddət Quliyevin oğlunun üzündən öpür, administratorun sifətinə tüpürür ki, bu cavan oğlana qulluq eləyin və barı da bağlayın. Bar da bağlanır bu barın bağlanmasından 40 dəqiqə sonra barın qarşısında avtomobil dayanır. Avtomobildə düşən şəxs Leyla Əliyeva ilə görüşür və bu görüşdən sonra gecə saat 3 Bakıda Leyla Əliyevanın vəziyyəti qəflətən pisləşir və xüsusi həkim gələrək Leyla Əliyevanın təcili evə aparılmasını xahiş edib. Məddət Quliyevin oğlu Muradı Azərbaycan prezident aparatına aparırlar. Bəli Orda İlham Əliyev Məddəti çağırır yanına, deyir ki, "Küçük kötəyini də götür, rədd ol, get burdan." Elə eləməcəksən ki, onun özünü qulaq boyda ələtdirəm. Bəli. Bundan xəbər tutan Mehriban Əliyeva ancaq 6 gün sonra xəbər tutub bu məsələdən. Murad artıq Azərbaycanda deyil, Amerikaya gedir. Və Mərhəban Əliyevaya maraqlı idi ki, bu narkotiki kim ötürüb Leyla Əliyevaya. Mədətin təyin elədiyi canqüdən olub Leyla Əliyeva üçün. Və bu canqüdə hələ axırıncı narkotikni Leyla Əliyeva vermiş. Onu boğazından kəsiblər, başına da 11 dənə güllə vurublar. Bəli, əziz izləcilər. Mehriban Əliyeva heç nəyi bağışlamır. O, günü bu günə kimi qızının narkoman olması üçün xalqımızdan qisas alır. İndi özünüz oturun, fikirləşin.